Hər vaxtınız xeyr olsun. Bazar günü paylaşdığım sınaq var idi. Ayın 23-ündə, mayın 23-ündə paylaşdığım sınaq vardı. Həmin sınağın izahına baxaq. Demək, video 2 hissəli olacaq. 120, 21, 40-cı suallara ayrıca şəkildə izahını verəcəm ki, ümumi şəkildə yorucu olmasın. Nimələrdə bədii təsir və ifadə vasitələrini müəyyənləşdirərək, vətəni qorumaq şərəfli uca, torpaq bu şöhreti qaldırar güyə. Xəbər əvvələ gəldi inversiya. Torpaq nə isə güyə qaldırmaqı metafordur, çünki özünə aid olan bir əlamət üzərinə köçürülübdür. Əskərlər sürünər cəfə boyunca vətən ayaqlara düşməsin deyə. Vətən deyəndə vətənlə yaşayan insanlar şəxs nəzərdə tutulmasına görə, vətəndəkilər mənasını ifadə etməyə görə metonimiya cavab oldu B variantı. İkinci sual Onu məclisə çağırdım, ancaq gəlmədi. Cümləsində fərqləndirilən söz birinci cümlənin əvvəlinə kətsə nə dəyişər? Bax fikir verisinizmi? Nə dəyişər deyir? Öncə müəyyən etmək lazımdır mövcud vəziyyətində cümlə necədir? Burdakı ancaq nədir? Bağlayıcıdır. Onu məclisə çağırdım, amma gəlmədi. Bu da cümlə qarşılaştırma əlaqəli tabesiz mürəkkəb cümlədir. Demək tabesiz mürəkkəb cümlədir, qarşılaştırma əlaqəli. Daha sonra xəbərlərinə fikir ver. Hər ikisinin xəbəri felin xəbər şəklindədir. Düzdürmü? aha indi ancağı burdan sildik atdıq cümlənin əvvəlinə cümlə olacaq bu şəkildə ancaq onu məclisə çağırdım bu nə demək idi yalnız təkcə bircə onu məclisə çağırdım gəlmədi bu zaman artıq cümlədə məhdudlaşdırıcı ədad işlənmiş olacaq b variantı cavab ola bilməz çünki heç nə dəyişmir o baxımından Onsuz da qarşılaşdığı mələqə tabe ism mürəkkəb cümlədir də. Mənə dəyişən bir şey lazımdır. A variantı, ədət la monomial olan söz işlənmiş olar? Yox. Çünki bağlayıcı olan variantında ədət la monomial olan söz işlənibdi. Burda ədatın özü işləndi. Necə deyəcəyəm ədət la monomial olan sözdür. Xəbərlər felin xəbər şəklində, onsuz da felin xəbər şəklində də dəyişən bir şey olmadı ki. D də yanlışdır. Cavab oldu E variantı. Yalnız ədəti ilə sinonim olan ədat işlənmiş olacaq. Məşhurlaşmaq sözünün tələffüzünü yazaq bura. Demək, məşhur, raşmaq, məşhurlaşmaq şəklində tələffüz edirik. Burada diqqət edəcəyimiz nüanslar nələrdir? Yadda saxlayın ki, əşdi, əhdi, öhdü. Bu hərflər birləşmələrinin tələffüzündə samitlər düşmür. Demək, bunu məşhurlaşmaq şəklində eləmək doğru bir şey deyil. Neçə dənə fərqli məqam var? Məşhur l dəyişdir r-ya, q da dəyişdir x-a. Demək, burada 2 dənə fərqli məqamımız var. İndi baxaq variantlara. Bir yanlışdır, iki də yanlışdır. Üç fərqli sonor səs deyil. Sonor səslər hansılardı? l, m, n, r. Bunlar da düzdür, mə? Burada var mı? m, bir də r. Fərqli dediyinə görə hərəsində bir-bir yanaşmalısan. İki dənəsi var. h səsi də var burada. h hey səsidir. Bu səs burada işlənsə də o sonor səs deyil axı. O sadəcə kar samitdir, cüngətli qarşılığı yoxdur. Demək bu da belə getdi. Bunu nəzərə almırsan. Samitlərdən biri ğ səsinin qarşılığıdır. Bəli. Burada x ğ-nin qarşılığıdır. Sözdəki kar samitlər hansılardır? 1, 2, 3, 4 dənədir. Mikroskopda da k səsidir, c d, k-dır, p-dir. Bu da doğru fikirdir. Saitlərin üçünün bir yerdə oxşar cəhəti yoxdur. Ə səsi var, u səsi var, a var. Bax, bunların üçünün bir yerdə oxşar cəhəti yoxdur. Üçü bir yerdə ortaq bir cəhət deyəcəyiniz bir nəyisə yoxdur. Deyə bilmirsən də məsəl üçün Üçü də qalındır və üçü də incədir. Üçü dodaqlanandır, üçü dodaqlanmayandır. Üçü incədir, üçü, da dostlar, üçü qapalıdır, üçü açıqdır. Bunu da eyni anda deyə bilmirsən. Demək bu doğru fikirdir. Cavab oldu D variantı. 4-cü suala verilən xüsusiyyətlərə uyğun cümləni müəyyən etmək lazımdır. Bax fikir verin, feili xəbərli deyir. Ona görə rahatca B-ni qoydun qırağa. Savadə cümlədir deyil, A-nı qoydun qırağa. Çünki A variantı mürəkkəb cümlədir. Dili tutuldu, nitqi qorudu. Tərəflər şahssiz, demə, feillərlə ifadə olunubdu və tabe mürəkkəb cümlədir. D variantında nə edəsi idi? Baxəsi idi. Kim? O. Buna mibtada bərpa edə bilirsən, şahssiz cümlə deyil. Nə edəcək? Əməl edəcək. Kim? O. Mibtada bərpa edə bilirsən, şahssiz cümlə deyil. Cavab oldu C. Anar, bura sizin tərəfinizdən nəzarət edilməlidir. Nəzarət edilməlidir. Hara? bura, yəni haraya, buraya, kim tərəfindən, sizin tərəfinizdən. Bu cümləyə mütləq bərpa edə bilmirsən. Çünki cümlənin xəbəri şahssiz fel ilə ifadə olunubdur və cümldə şahssiz cümlədir. Bəs orada anar sözü nədir? Anar xitabdır. Xitab burada cümlənin ə, subyektinə təsir etmiş olmur, müftədarəsinə təsir etmiş olmur. Bəs sizin tərəfinizdən o da cümlənin subyektidir, işi icra edən edənidir. Amma cümldə tamamlıq vəzifəsindədir. 5-ci sual Aytmatovun Günvarə sıra bərabər romanında çox asan bir sualdır. Müasir planda manqurtluq bu sabitcan obrazının simasında əyaniləşdirilir. Mətnin əsasən cədvəldəki uyğunluğu məyənnəsləşdirərək, mətində insan həyatı üçün önəmli olan amillər üzərində tövsiyə yer verilir. Bəli, bu doğru fikirdir. Məsələn, burada xoşbəxtlik üzərindən tövsiyə yer verilir. Müvəffəqiyyətsizlik uğurla bağlı seçiminə tövsiyə yer verilmiş olur. İnsan həyatı üçün əsl xoşbəxtliyin meyarından, aha, meyar deyir ki, əsl xoşbəxtlik minnətdarlılıq istidir, amma onun nəticəsindən söz açmır axı. Onu e, eləyəndən sonra nə olacaq, nələri yaşayacaqsan, nələr görəcəksən? Bu kimi məqamlar sadalanmadığına görə onun nəticəsi yoxdur. Uğura gedən yolda təzadlar ola biləcəyi fikri aşılanıb, doğru fikirdir. Mətnin müəllifin fərdi düşüncəsinə yer verilməyib, səhvdir. Fikir verin, mən düşünürəm ki, bu bir seçimdir. Burada müəllifin bir düşüncəsi var. Bu tip suallarda birbaşa doğruunu seçmək lazımdır. Yanlışdan da yanlışdır. Cavab olacaq B variantı. 7-ci sualda aşağıda verilən sxemlərdən hansı felin şərt şəklini ifadə edir? Felin şərt şəklinin sxemi nədir? Mecaz şərt şəklinin sxemi ola bilər bu şəkildə. Felin ya başlanğıc forması ya kökünə biz birbaşa sasa şəkilçisi qoşa bilərik. Felin başlanğıc formasına və ya kökünə ma inkar şəkilçisindən sonra sasa qoşa bilərik. Yəni bu ikisindən biri bu iki formanın hər ikisi daha doğrusu şərt şəklini ifadə edir. Ona görə cavab oldu B variantı. Fərddən düzələn sifət deyəcəyini götürən məsələn sifət nə vaxtdan felin şərt şəklindədir. Burada ır şəkilçisi var, indiki zamandır. ır şəkilçisindən sonra səsə gələndə isə hissəcə olmuş olacaq. A-nı götürməyərsən. D variantı ona görə yanlışdır ki, şəxs şəkilçisi deməli felin şərt şəkindən sonra gələcək. Ona görə olmur. Daha sonra 8-ci sualda. 8-ci sualda deyir ki, təpəgözün oğlan o günbəzi görürsənmi mənim xəzinəm var. Ümumiyyətlə təpəgözün ardıcıl şəkildə göndərmələri bax bu şəkildədir. Mağaradır, üzükdür, günbəzdir, bir də nədir? MGG bu ardıcılıqla gəlmiş ola qılıncdır. Ardıcılıq bu şəkildədir. Fikir verirsən, burada günbəzdən danışır sənə. Günbəzdən danışırsa bunu mügök şəkildə yadda saxlasaz bəsdir. Günbəzdən danışırsa demək mağara, üzük əvvəldə baş verənlərdir. Ona görə sən 1-i sildin, 2-ni sildin, cavabın qaldı C variantı. 3-nə 4 nə olmuş olacaq? Olacaq. Demək, bu verilən sözlərdən sonra davam eləmiş olacaq. Cavab oldu C variantı. 9-cu sual. Hansı sözün leksik mənasına yer verilməyibdi? Yaxşı düşünülmüş fikir rəy. Bu nədir? Mülahizədir uzağı görmək üçün optik cihaz budur bindir yonulmamış ağac kərəndir cərrahiyyə yolu ilə bədən ətraf orqanlarının kəsilməsi amputasiyadır cavab oldu rentgen uşaqlarla bağlı olan bir məqamdır 10-cu sual şərt nə deyir bizə bax təkkiyənin aparıcı olmadığı b c d e-ni qoydun qıraq çünki onların hamısında təkkiyə aparıcıdır cavab qaldaq variant elə oradan yola çıxdın lapteyk ki xatırlamırsan da Ə istehzalı fikirlərlə seçilən obraz kim idi? Burdan yola çıxdın cavabı tapdın. E, Keçən ilin son gecəsində Süleyman obrazı var, taxta başın biridir. Həminlə bir qədər istehzalı davranmış olur. Orda Dilarə var, Dilarə ilə, Eləcə yoldaşı ilə, eləcə qayınanası ilə və sair. Bir qədər istehzalı yanaşmaları var. 11-ci sual Əbə fikirlərin illər yaşının üstünə yaş gətirmişdi, illər sağlamlığın əlindən almamışdı. Bu həm cins xəbərli sadə cümlə. Demək biri qoydun qırağa, anı da da düzü. Yeni qoydun qırağa. Mürəkkəb cümlə deyil. Sonra tamamlıqlar əlindən almamışdı nəyi? Gümrahlığını, gümralıq. Ağar sifətin üzərində lıqlıq şəkilçisini görürüksə, artıq ona nə isimləşmə deyə bilərik, nə də sifət deyə bilərik. Bu artıq düzəltmə isimdir. Demək, bunu da qoydun qırağa. Uzlaşma əlaqəsinin tələbi odur ki, bax uzlaşma əlaqəsində bu məqam çox qarışdırılır. Baxın, mübtəda xəbər. Uzlaşma əlaqəsində kəmiyyətcə əlaqənin, kəmiyyətcə uzlaşmanın gözlənməyinin bircə dənə dərdi var. Əgər mübtəda təkdədirsə, xəbəri təkdə verərsən. Mübtəda cəmdədirsə, xəbəri cəmdə verərsən. Yəni bu fərqi yoxdur. İstər insan anlayışı olsun, istər heyvan olsun, istər cansız olsun, heç bir fərqi yoxdur. Mübtəda-xəbər arasında uzlaşmanın yeganə tələbi odur ki, təkdə olanda tək verisən, cəmdə olanda cəm verisən. Cansızlarda mübtəda cəmdə olanda xəbər təkdə olmalıdır. Heyvanlarda mübtəda cəmdə olanda xəbər təkdə də ola bilər, cəm də. Bu məqam qrammatik norma baxımından araşdıracağımız bir nöqtədir. Qrammatik norma baxımından. Ona görə buna nəzərə almırıq. Omega qəma nəzərə almayın. Yəni qrammatik normanın tələbi ilə bunu qatmayın. İllər cümlənin ibtidasıdır, təkdədir. Xəbər üzr istəyirəm, illər cəmdədir, xəbər təkdir. Demək, uzlaşma əlaqəsi kəmiyyətcə gözlənilmədi. Cavab oldu D. Həm cins xəbərlər var. İllər gətirmişdi, illər əlindən almamışdı. Nəyin sağlamlığını, nəyin gümrahlığını? Həmiz tamamlıqlar var. 12-ci sual tezsiz bu şəhərdə aldanır gözüm. Xəbər əvvələ gəlibdi. Burada nəyimiz var? İnversiyamız var. Sən də onda görükür. Dilimizdə görükmək sözü də var, görünmək sözü də var və hər ikisi də eyni məniyə gəlib çıxmış olur. Bu sözün yazılışında problem yoxdur. Bəlkə parça-parça doğrayıb yox, doğrayıb olmalı idi. Burada da fonetik norma pozuldu. Cavab oldu A variantı. 13-cü sual. Aşağıda verilən xüsusiyyətləri özündə daşıyan əsəri müəyyən edək. Baxın, burada diqqət edəcəyiniz çox önəmli bir nüans var. İkinci fikir ki var. Bu sual, belə deyim də, bilməkdən daha çox bir qədər də diqqətə xitab edən sualdır. Yamanlığa yaxşılıq nəl kişinin işidir? İdeyası öz əksini tapmır. Əksəriyyət etibarını cavaba gətirmişik. Axı A-da öz əksini tapır bu. Nüraddin əsərində bu öz əksini tapır. Burda cavab olacaq C variantı. Niyə? Təki əsasında deyir də B-ni qoydun qırağa. Nə etsən onu bitirsən. Burada D ilə Y-nin əlaqəsi yoxdur. Cavab olur C variantı. Baxın, çanaqlı bağanı əqrəb sancır. Amma onun yamanlığına qarşı əqrəb yaxşılıq çanaqlı bağa yaxşılıq edib onu sahilə çıxarmır. Suyun dibinə gəllə vurur, əqrəb də ölür. Görsən, pisliyə pisliklə cavab vermiş olur. Aha. Nə etsən onu bitirsən, bu da əqrəbin simasındadır. Əqrəb ə, sancdı, sancmağının nəticəsini gördü. Cavab oldu C variantı qış mallarına 75% endirim artıq başlamışdır. Bu nədir? Elandır. Elan hansı əməli yazın e, hansı əməl yazın nə idi? Əməli yazın növünə aiddir, düzdürmü? Əməli yazılar da hansı üslubdadır? Rəsmi şüqarda cavab oldu B variantı. Daha sonra ümıq qrammatik mənasına görə biri digərlərindən fərqlənir. Güləyən, hürəyən, açıq, tələbkar. Dördü də sifətdir. Nitq hissəsi baxımından sifətdir. Amma həm yerli sözün xəssəsi olaraq isimdir. Cavab olacaq nə? C variantı. Aha. 16-cı sual. Nümunəyəsasən klasteri tamamlamaq lazımdır. Məcazi mənalı fel işlənib. Doğru fikirdir. Demək, doğrulara axtaracağam. 2-ci misrada düzəltmə zərf işlənibdi. Burada var beləcə sözü, bir də var qayğısız sözü. Qayğısız sözü düzəltmə sifətdir. Beləcə sözü əvəzlikdir. Yəni belə əvəzlikdir, cacə də ədaddır. Deməli sən onu bütövlükdə düzəltmə zərf deyə bilməzsən. Niyə? Beləcə ötüşür, cəni sil burdan, belə ötüşür. Fikir verirsinizmi? Dəyişmiş olmur. Sadəcə məzmun və etibarının bir qədər zəifləmə ola bilər. Çünki ədad güvətləndirici də qoşuldu. Bir yanlış oldu. 2. Həm zaman, həm miqdar zərfi var, bəli. Bəzən zaman zərfidir, həftələrlə, düzəltmə miqdar zərfidir. Təsdiqlənən feillər xəbər şəklində, aha, quruqca düzəltmə də deyir. Dinməyir, dinməməyir. Daha doğrusu, dinmək, insaf işarələdik, bir dəqiqə aha din məyr sadə sözdür düzəltmə deyil axı üçü götürmədin variantı axıra qədər oxumaq lazımdır zaman zərfində vurğu ilk yerə düşür bəzən zaman zərfi olaraq bəli vurğusa 1-dədir cavab oldu a variantı fərqləndirilən söz az öncə dedik ki qoluşda düzəltmə deyil 17-ci sual hansı cümlədə dadəsu aşağıdakı cümlədə nöqtələrin yerinə hansı sözlər yazılsa leksik mənası olmayan yəni köməçinin hissəsi işlənmiş olar bax cümlənin xəbəri nə ilə bitir sifətlə bitir burada xeyli yaman Bunları gətirib nöqtələrin yerinə yazsaq, bunlar olacaq zərf. Yəni əsas nə xəssəsi olmuş olacaq. Ona görə 1-nə beşi variantlardan çıxardırsan. Cavab olacaq 2 3 4. Niyə? Olduqca lap. Bunlar ədatlardı. Çox sözündən sonra sifət gələndə dərəcə, çoğaltma dərəcəsi bildiyinə görə o da ədət olmuş olur. Cavab oldu E variantı. 18-ci sual Artıq bu işlər bitsin. Burdakı artıq nədir? Ədaddır. Artığın yerinə daha qoya bilirsənsə ədat olmuş olur. Artıq sözü zərf kimi, məsələn, artıq danışma, necə danışma bu məqamda işlənə bilər. Uzun uzadı danışmağa. Uzun uzadı sözü. Gördün, səni düşündürür miqdar və ya tərzi olaraq. Neynə? Özündən sonra isim işləd. Bax, uzun uzadı danışıq, necə danışıq? Fikir verisiz, özündən sonra isim işlədəndə biz bunu sifət kimi düşündük. Əgər sifət kimi düşünülürsə, bu əsasən tərz-hərəkət zərfi olacaq. Say məzmununda işlədə bilsədik, miqdar zərfi düşünə bilərdik. Demək bu olacaq nə? Tərz hərəkət zərfi. Sonra gec olmaq mürəkkəb sözdür. Mürəkkəb felin tərkib hissəsini parçalamırsan, bura da nədir? Yer zərfidir. Demək tərz hərəkətinin cavabı oldu D variantı. Sonra alma ağacı dibində sayə, sayə kölgə deməkdir. Tənəylər idi buludda ayə. Qıtənin ik beyti kimi qafiyələnibdi? Yox, çünki qıtədə həm qafiyə anlayışı yoxdur beyt daxilində. Məsnəvi formasındadır, təkiyə əsasında yazılmır. Çünki Bahariyyə nümunəsidir. Bahariyyədən bir nümunədir, daha doğrusu, Bahariyyədə təkiyə yoxdur. C variantı yanlışdır. Bunlar eyni mövzuda olsa da eyni janrda değillər. Çünki bu məsnəvidir, amma Bahar oldu ki, alam gürüşən oldu, bu oldu rədifli qəzəlidir xətayının. Cavab olacaq D. Alma ağacı dibində olan körgə özünü buluddakı ayla bərabər tuturdu. Tənəyilər idi bulutta aya. Ona görə cavab oldu D variantı. Hər kimi sıradə metafor, inversiya, burada bədii təzad olmadı. Ona görə yeni cavabı görə bilmədik. Növbəti 20-ci suala baxaq. Hansı sözlərdə sözün leksik mənası 2 dəfə dəyişib? Demək həmin söz 2 leksik şəkilçi qəbul edib, deməli. At, Aç, açıq, açıqlamaq. Belə götürərsən. Sev, imli. Burada bir dənədir ikini götürməyəcənsən. 1-inci. Burada da bir dənədir üçü götürməyəcənsən. Gör, görünmək, görüntü. İntı şəkilsi bəzən problem yaradır. Un hissəsindən sonra maq qoyub yoxlaya bilərsiz. Undan sonra maq qoyursan, tutursa parçalayırsız. Bu ovuntu sözü, belə deyək, yadımızda qalsın. Ovmaqdan ovuntu, ovunmaq deyə söz olsa da, yəni undan sonra maq tutsa da parçalamırıq. Çünki məna etibarıyla mənasə eyniləmiş olmur. Yoluxucudur sözünə. Sözün kökü yol, yoluxmaq, yoluxucudur. Bu çox soruşulan bir sözlərdəndir. Cavab olur burada A variantı. Yoluxucudur sözünə. Sözün kökü yol ə isimdir. Hansı yol mənasında, bir növ tibbi mənada yol olaraq. Yəni nəfəs yolu, burun yolu, bax bu mənadır. Məsələn, qripə yoluxursan, burun yolu ilə və ya nəfəs yolu ilə yoluxmuş olursan da, həmin o mənanı ifadə edən yol sözü baxımından düşünmək lazımdır. Belə ilk 20 sualın izahı, indi bir qədər sonra növbəti izahı çəkəcəyəm.